Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondu, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Elektron Hökumət Təlim Tədris Mərkəzində abituriyentlər üçün ali məktəblərdə ixtisas seçimi və qəbul imtahanlarına hazırlıq mövzusunda video konferans keçirdi. Video konferansda Bilik Fondunun icraçı direktoru Oktay Səmədov, Təhsil Nazirliyinin əməkdaşı Hüseyn Mirzəyev, Tələbə Qəbulu Dövlət Komissiyasının sektor müdiri Məhəbbət Əkbərli, Mətbuat Xidmətinin rəhbəri Elnur Nağızadə, Bilik Fondunun informasiya təminatı sektorunun müdiri Xatirə Hüseynova, psixoloq Lalə Ağayeva iştirak edirlər. Bilik Fondunun icraçı direktoru Oktay Səmədov video konferansa qatılan bütün abituriyentləri salamlayaraq, fondun həyata keçirdiyi maarifləndirici tədbirlərdən söz açıb, gənc nəslin hər tərəfli inkişafında belə tədbirlərin önəmli yer tutduğunu bildirdi. Təhsillə məşğul olan qurumların, nümayəndələrin iştirakı ilə onlarla bir görüş keçirək. Çünki qarşıda gərgin imtahan dövrü gəlir. Burada həm abituriyentlərin psixoloji hazırlığı, həm onların mənəvi hazırlığı bu olduqca mühüm məsələlərdir. Və biz təşəkkür edirik Təhsil Nazirinə, təşəkkür edirik biz Tələbə Qəbulu üzrə Dövlət Komissiyasına ki, bizim çağırışa səs verdilər və bugün abituriyentlərlə Gəncədən, Mingəçevirdən, Bərdədən, Qəbələdən olan abituriyentlərlə 6 rayon üzə hat etmişik, görüş keçirdilər. Ekspertlər, məktəblərin uzun illər topladıqları biliklərin onların qəbul imtahanlarında müsbət nəticələr göstərməsinə imkan yaradacağını dedilər. Tədbirdə Gəncə, Mingəçevir, Lənkəran, Qəbələ, Şamaxı və Bərdədən olan abituriyentlərə qəbul imtahanları ilə bağlı onlayn formada məlumat verildi. Onların imtahanlara hazırlıq səviyyəsi, ali məktəblərdə ixtisas seçimi, abituriyentlərin psixoloji durumuna dair fikir mübadiləsi aparıldı. Ekspertlər rayonlardan video konfransa qatılan abituriyentlərin və valideynlərin çoxsaylı suallarını cavablandırdılar.